Salam əziz uşaqlar, bugünkü dərsimizin mövzusu mətnə uyğun yarımbaşlıqların yazılması olacaq. Gəlin dərsliyimizin ilk tapşırığı ilə tanış olaq. Aşağıdakı cümlələri koala mətninin hansı hissələrinə əlavə edə bilərsiniz? Əgər xatırlayırsınızsa, biz ötən dərsimizdə mətnin hissələri ilə bağlı əldə etdiyimiz məlumatları bir daha yada saldıq və koala mətnini hissələrə ayırdıq. Həmin hissələrə uyğun olaraq verilmiş cümlələrin hansı hissəyə uyğun olduğunu müəyyən edəcəyik. Birinci cümləmizi oxuyaq. Avstraliyanın bu hissələrində evkaliptin 600-dən çox növü var. Əgər fikir versəniz, biz evkalipt ağacları ilə bağlı əsas hissədə danışmışdıq. Deməli, bu cümlə də əsas hissəyə aid olacaq. Növbəti cümləmizə baxaq. Koalanın pəncələri geniş açıldığı üçün asanlıqla ağacdan ağaca atılır. Əgər fikir versəniz, buradakı cümlə koalanın görünüşü ilə bağlıdır. Görünüşü ilə bağlı məlumatı isə biz əsas hissədən öyrənmişdik. Deməli, verilmiş cümlə də əsas hissəyə aid olacaq. Digər cümləmizə baxaq. Koalanın sinəsindəki tükün rəngi nisbətən açıqdır. Bu cümlədə də biz koalanın görünüşü haqqında məlumatla rastlaşırıq. Deməli, bu fikir də mətnin əsas hissəsinə uyğun olacaqdır. Gəlin indi mövzumuzla tanış olaq və verilmiş qaydanı öyrənməyə çalışaq. İnformativ mətndə verilmiş məlumatlar adətən yarımbaşlıqlar altında qruplaşdırılır. Yarımbaşlıqlar oxucuya lazım olan məlumatı tez tapmağa kömək edir. Yarımbaşlıqlar adətən sual cümləsi və ya söz birləşməsi şəklində ifadə olunur. Əgər fikir versən, uşaqlar, bizim koala mətnində də müəyyən yarımbaşlıqlar var idi. Məsələn, koalanın görünüşü necədir? Koala harda yaşayır? Koala necə yaşayır? Koala nə ilə qidalanır? Bax, bu fikirlər, gördüyünüz bu yarımbaşlıqlar məhz bizim mətnində yer almış yarımbaşlıqlardır. Bax, bunlar bizə hər hansı bir məlumatın hansı yarımbaşlığa uyğun olduğunu təyin etməyə kömək edir. İndi isə gəlin bu tapşırığına baxaq və verilmiş suallara cavab tapmaq üçün mətnin hansı yarımbaşlıqlarına müraciət etmək lazım olduğunu müəyyən edək. Sualları bir-bir oxuyaq. Koala ət yeyir. Fikir versəz, biz burada koalanın qidalanmasına aid sual verdik. Deməli, biz bu sualın cavabını tapmaq üçün koala nə ilə qidalanır yarımbaşlığına müraciət edəcəyik. İkinci cümləmizə baxaq. Koala nə rəngdə olur? Burada isə biz koalanın görünüşü barədə sual veririk. Deməli, bu cümlə ilə bağlı yarımbaşlıq koalanın görünüşü necədir olacaq? Üçüncü sualımızı oxuyaq. Hindistanda koala yaşayır. Biz burada koalanın vətəni haqqında sual verdik. Bu isə koala harada yaşayır, yarımbaşlığına uyğundur. Koala böyükdür, yoxsa ayı? Bu isə bizdə yenə də koalanın görünüşü necədir yarımbaşlığına uyğun olacaq. Çünki bu sual onun görünüşü ilə bağlıdır. Koala neçə il yaşayır? Bu isə koala necə yaşayır yarımbaşlığına uyğun olacaq. Çünki biz burada koalanın nə qədər ömür sürməsi ilə bağlı sual verdik. Gəlin növbəti tapşırığımıza baxaq. Mətni oxuyun, abzasları uyğun yarımbaşlıqlarla adlandırın. Əvvəlcə mətnimizin ilk abzasını oxuyaq. Zolaqlı tenrek Afrikanın cənubunda Madagaskar adasında yaşayır. Ona rütubətli və sıx meşələrdə rast gəlmək olar. Torpaqda yuva qurur. Sizcə burada biz zolaqlı tenrekin hansı məlumatları ilə tanış olduq və buna uyğun yarımbaşlıq necə adlana bilər? Təbii ki, biz buna uyğun yarımbaşlığımız belə olacaq. Zolaqlı tenrek harada yaşayır? Çünki biz onun vətəni haqqında danışdıq. Bunu söz birləşməsi ilə də ifadə edə bilərik. Məsələn, zolaqlı tenrekin vətəni. İkinci abzasımızı oxuyaq. Bu kiçik ölçülü heyvandır, bədəninin uzunluğu 15-18 cm qədərdir, çəkisi 150 qramdır, quyruğu çox qısadır, cırcırama kimi cırıldayır. Fikir versəz, biz burada tenrekin ölçülərindən danışdıq. Deməli, ona uyğun yarımbaşlığımız belə olacaq. Zolaqlı tenrekin bədən ölçüləri necədir? Bunu həmçinin biz söz birləşməsi ilə də ifadə edə bilərik. Məsələn, zolaqlı tenrekin ölçüləri. Üçüncü abzasımızı oxuyaq. Zolaqlı tenrekin bədəni parlaq tüklü və rəngarəngdir.
dərisi xırda tikanlarla örtülüb, həm tükləri, həm də tikanları qara, sarı və ağ rəngdədir. Baş və sinə hissəsində sarı rəng daha çox nəzərə çarpır. Bəs bu abzası necə adlandıra bilərik? Əgər fikir versəz, biz bu abzasda zolaqlı tenrekin görünüşü ilə bağlı məlumat əldə etdik. Deməli, belə bir sualla yarımbaşlığımızı adlandıra bilərik. Zolaqlı tenrekin görünüşü necədir? Və yaxud söz birləşməsi kimi ifadə etsək, belə olacaq zolaqlı tenrekin görünüşü. İndi isə gəlin, davamını oxuyaq. Havadan asılı olaraq tenrek bədən temperaturunu dəyişə bilir, soyuq havada tez-tez hərəkət edərək özünü isidir. Amma hava çox soyusa, yuvasına girib, qış yuxusuna gedir. Bəs bu abzası uyğun yarımbaşlığı necə adlandıra bilərik? Əlbəttə ki, bunu belə deyə bilərik, zolaqlı tenrek ətraf mühitə necə uyğunlaşır? Və yaxud zolaqlı tenrekin ətraf mühitə uyğunlaşması. 5-ci abzasımıza baxaq, həşəratlarla qidalanır, yeni doğulmuş tenrek balası bir neçə gün südlə qidalanır, sonra həşəratlar yeməklə dolanır, 2-3 il ömür sürür. Bəs bu abzasın başlığını necə adlandıraq? Fikir versəniz, biz bu başlıqda zolaqlı tenrekin qidalanmasından danışdıq. O zaman bu başlığı belə adlandıra bilərik. Zolaqlı tenrek nə ilə qidalanır və yaxud zolaqlı tenrekin qidalanması? Gəlin çay tapşırığına baxaq, aşağıda verilmiş yeni məlumatlar hansı yarımbaşlıqlara uyğun gəlir? Birinci məlumatı oxuyaq. Tenrekin bəzi növləri suda yaşayır, onlar xərçənglərlə qidalanır. Verilmiş ifadələrin hansı yarımbaşlığa aid olmasını müəyyən etmək üçün əvvəlcə orada açar sözləri tapaq. Fikir versəniz, bu cümlədə açar sözümüz qidalanırdı. Deməli, biz burada zolaqlı tenrekin qidalanmasından danışdıq. Bu isə tenrekin qidalanması yarımbaşlığına uyğun olacaq. İkinci fikri oxuyaq. Tenreklər tək yaşayırlar, gündüzləri yuvalarında keçirirlər, gecə isə daha aktiv olurlar. Burada isə biz tenrekin necə yaşamasından danışdıq. Deməli, bu fikir tenrekin yaşayışı yarımbaşlığına uyğun olacaq. Üçüncü fikri oxuyaq. Tenrekin müxtəlif növləri var. Bəzi növləri kirpi və siçovula bənzəyir. Burada isə biz tenrekin görünüşündən danışdıq. Deməli, bu tenrekin görünüşü yarımbaşlığına uyğun olacaqdır. Gəlin növbəti tapşırığımıza baxaq. Oxlu kirpi haqqında əldə etdiyiniz məlumatlar əsasında mətn yazın. Ötən dərsimizdə belə bir tapşırıq var idi. Hansı ki, o tapşırıqda siz oxlu kirpi haqqında məlumat əldə etməliydiniz. Bax, o məlumatlar əsasında biz bu tapşırığı yerinə yetirəcəyik. Bunun üçün əvvəlcə verilmiş cümlələrdən istifadə edərək mətnin giriş və sonluq hissələrini yazacağıq. Gəlin cümlələri oxuyaq. Oxlu kirpi məməli heyvandır. Son dövrdə sayı xeyli azalmışdır. Azərbaycanda rast gəlinən nadir heyvanlardan biri də oxlu kirpidir. Nəsli kəsilmək üzrə olduğundan ovlanması qadağan edilmişdir. Sizcə bu məlumatlardan giriş hissəyə aid olan hansı ola bilər? Giriş hissədə biz qeyd etmişdik ki, ümumi məlumatlar verilir və bu cümlələrin içində ümumi məlumatlar bunlar olacaq. Azərbaycanda rast gəlinən nadir heyvanlardan biri oxlu kirpidir. Oxlu kirpi məməli heyvandır. Yerdə qalan iki cümlə isə sonluq hissəyə aid olacaq, çünki bu hissələrdə məhz ümumiləşdirilmiş, yəni nəticə xarakterli cümlələr verilmişdir. Qalan hissəni isə, yəni mətnin əsas hissəsini isə siz topladığınız məlumatlar əsasında yazacaqsınız. Amma həmin məlumatları müxtəlif yarımbaşlıqlar altında yazmağı unutmayın. Yəni onları oxlu kirpinin qidalanması, oxlu kirpinin yaşayışı, oxlu kirpinin görünüşü və s. başlıqlar altında qruplaşdırıb yazarsınız. Bax belə uşaqlar, bugünkü dərsimiz sona çatdı. Gələn dərsimizdə görüşərik. Hələlik!